Size Arıcı Vidadinin 100% təbii ve temiz balını teklif edirik. Ekrandaki nömrəyle əlaqə saxlayaraq elde edebilirsiniz. Çatdırılma pulsuz. Manatın yeniden verilmesini isteyenler videonu beğenip fikirlerinizi yazın. Azerbaycan'da pandemiya ile alakadar 190 manatın verilmesi hakkında karar Nazirlər Kabineti tarafından kabul olunur. Burada nöqtə az haber verir ki, buna Emek ve Əhalinin Sosial Müdafiyesi Nazirliyinin tabiliyindeki Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli rəqəmsal məşğulluğa keçir ve aktiv məşğulluq tədbirleri 2021-ci il üçün hədəfləri mövzusunda keçirdiyi mətbuat konferansında deyib. O qeyd edib ki, sərt karantin rejimi davam etdiriləcəyi təqdirdə 190 manatın verilməsi də davam etdirilə bilər.